Azərbaycanın ən qədim yaşayış məskənlərindən olan Ağcaqəbədi rayonunun ərazisi arxeoloji və memarlıq abidələri, qurqanlarla zəngindir. Rayon ərazisindən aşkar edilən arxeoloji tapıntılar, qədim əmək alətləri və əşyalar Ağcaqəbədi rayon tarix diyarşinaslıq muzeyində mühafizə və təbliğ edilir. Ağcaqəbədi tarix diyarşinaslıq muzeyi 1980-ci ildən fəaliyyətə başlamışdır. Muzeyin ümumi sahəsi 1830 kvadrat metr, binanın sahəsi 700 kvadrat metrdir. Muzey 8 ekspozisiya otağı, 4 iş otağı, 2 fond otağı və 1 zaldan ibarətdir. Hazırda muzeydə 5000-ə yaxın eksponat qorunur. Burada hər bir otaq ayrı-ayrı tarixi dövrləri əks etdirir. Muzeydə olan eksponatlar əsasən bölmələr üzrə qruplaşdırılıb. Hal-hazırda muzeyimizdə 5000-ə yaxın eksponat qorunub saxlanılır. Muzeydə fond otaqları, dəftərxana, köməkçi inzibati otaqlar, 30 nəfərdən ibarət konfrans zalı vardır. Muzey rayon sakinlərinin, xüsusən də məktəb lərin ali və orta ixtisas məktəblərinin tələbələrinin ərazidəki hərbi hissənin əskər və zabitlərinin eləcə də Ağcaqəbədi qonaqlarının ən çox ziyarət etdikləri məkanlardandır.